İkinci Dünya Müharibəsində faşizm üzərində qələbənin 73-cü il dönümü ilə əlaqədar Mərdəkan Mədəniyyət Sarayında Elçin Şəmiyev adına 149 nömrəli tam orta məktəbin təşkilatçılığı ilə Qələbə, bir nəfər hamı üçün adlı böyük bir tədbir keçirildi. Tədbirdə Bakı Şəhər Təhsil İdarəsinin müdiri Məhəbbət Vəliyeva, Xəzər rayon icra hakimiyyəti başçısının müavini Arif Balayev, Bakı Şəhər Təhsil İdarəsinin müvafiq struktur bölmə rəhbərləri, məktəb direktorları, müəllimlər, şagirdlər və digər qonaqlar iştirak edirdilər. Tədbiri ilk sözü ilə məktəbin direktoru Rəhlə Baxşəliyeva açaraq əvvəlcə qonaqları salamladı. Tədbirə təşrif buyurduqlarına görə onlara dərin minnətdarlığını bildirdi. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndi. İkinci Dünya Müharibəsində canlarını qurban vermiş insanların xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Alman faşizmi üzərində qələbənin əldə olunmasında Azərbaycan xalqının misilsiz xidmətlər göstərdiyi şagirdlərin və qonaqların diqqətinə çatdırıldı. Azərbaycanlıların ön və arxa cəhbədə göstərdiyi qəhrəmanlıq və şücaətlərdən bəhs edildi. Daha sonra mövzu ilə əlaqədar video çarx nümayiş olundu. Nömrəli məktəbin bir qrup şagird komandasının hazırladığı kompozisiyalar təqdim olundu.
Sonda məktəbin şagirdlərinin ifasında xüsusi olaraq vətənpərvərlik mövzusunda musiqilər səsləndi.